Ben bu kontraktın hazırlanmasında, imzalanmasında iştirak ettiğime göre özümü çok hoşbakt hesap edirəm. Üzərimə götürdüyüm məsuliyyəti dərk edirəm və umut varam ki, gələcək nəsillər bu gün burada baş verən tarixə səni layiqincə qiymətləndirəcək. Əsrin kontrakti bizim neft sənayemizin inkişafında öz rolunu oynayır. Və 2 il bundan əvvəl kontraktın müddətinin uzadılması, 2050-ci ilə qədər uzadılması göstərir ki, nə qədər düzgün qərar qəbul edilmişdir 94-cü ildə. Əsrin kontrakti Ulu Öndər Heydər Əliyevin neft strategiyasının tərkib hissəsidir, onun başlanğıcıdır. Məhz Heydər Əliyevin cəsarəti, müdrikliyi sahəsində Azərbaycan özünü dünyaya təqdim edə bildi. İlk dəfə tarixdə xarici şirkətlər Xəzər dənizində neft-qaz yataqlarının işlənməsində iştirak etməyə başlamışlar. Əsrin kontraktının imzalanması nəticəsində 10 minlərlə yeni iş yerləri yaradılmışdır. Azərbaycanda minlərlə şirkət bu kontraktın icrasında podratçı kimi fəaliyyət göstərir. Yəni, Əsrin kontraktının çox böyük faydası var.